Lüksemburg Böyük Hərsogluğunun deputatlar palatası tərəfindən Azərbaycanın işğaldan azad edilmiş Qarabağ bölgəsi ilə bağlı qələzsizli qətnamə qəbul edilib. Parlamentin Xristian Sosialist Siyasi Partiyasının Ermənipərəs üzvü Klod Viselər tərəfindən irəli sürülən bu qətnamədə bölgədəki vəziyyətlə bağlı həqiqətlər təhrif olunur. Azərbaycan və Türkiyəyə qarşı tamamilə əsasız ittihamlar irəli sürülür. Bu barədə məlumatı Azərbaycan Xarici İşlər Nazirliyi verib. Qətnamənin hər hansı hüquqi qüvvəsinin olmamasına rəğmən, Lüksemburg parlamentinin beynəlxalq hüquqa və BMT Təhlükəsiz Şurasının qətnamələrinə zidd olan sənədlərlə çıxış etməsi, bölgədəki vəziyyəti öyrənmədən yanlış ittihamlar irəli sürməsi bu qurumun qərəzli mövqeyindən xəbər verir. Lüksemburg qanunverici qurumunun üzvləri əgər bölgənin, o cümlədən Ermənistanın gələcəyini düşünsəydilər, O zaman 10 noyabr tarixli üçtərəfli bəyanatın icrasını bölgədə sülh, təhlükəsizlik və rifahın yaradılması üçün yeni əməkdaşlıq imkanlarından faydalanmaq fikirlərini təşviq edərdilər. Görünən isə odur ki, Lüksemburg parlamentini bölgədəki uzunmüddətli münaqişənin həlli, BMT-nin təhlükəsiz şurasının qətnamələrinin həyata keçirilməsi, on illiklərdir fundamental hüquqları pozulan məcburi köçkünlərinin hüquqlarının bərpa olunması ilə yaranmış yeni vəziyyətlə yox, bölgədə dövlətlər arasında ədəbətin alovlandırılmasında maraqlıdır. Xarici İşlər Nazirliyindən həmçinin bildirilib ki, bu kimi təxribat xarakterli və qərəzli sənədlərin qəbulu bölgənin beynəlxalq hüquq prinsiplərinə hörmət əsasında gələcək inkişafı və tərəqqisinə mane ola bilməyəcək.